Əgər dindarları tuturlarsa, dindarlar günahkardırsa, onda bu Allah Şükür Paşazadə nə oturub devlətin kreslosunda, nə görə oturubdur, hara baxır o, nə üçün o yaşayır? Müsəlman Birliyi Hərəkatının üzvü olan və Cinayət Məcəlləsinin 234.4.3-cü, yəni satış məqsədi ilə külli miqdarda narkotik əldə etmə, saxlama və daşıma maddəsi ilə günahkar sayılaraq 6 il azadlıqdan məhrum edilən Razi Hümbətovun ailəsi kanalımıza müsahibə verib. Anasının sözlərinə görə Hümbətov özü az yaşlı uşaqların narkotik vasitələrdən istifadə etməməsi üçün mübarizə aparırdı. Ailə Razi Hümbətovun həbsini dini baxışları ilə əlaqələndirir və ədalətsiz sayır. Təfərrüatlar video reportajda. Mənim övladım bir il, ikinci ilə keçibdir, onu həbs eləyiblər. Nə səbəbdən həbs eləyiblər, nəyə görə tutublar, o bizə məlli deyil. Biz də Azərbaycanlı bir vət anasıyam. Mən nə oğlum nə üstə həbs olunubdur, mən onu bilmək istəyirəm. Ay prezidentimiz, bütün Azərbaycan xalqının uşaqdan tutmuş böyüyünə kimi hamının prezidentisən, tək məmurların prezidenti deyilsən. Mənim uşağım nə haqqa səhv tutulub, nə səbəb tutulub, hələ bizə məlli deyil. Əgər dindarları tuturlarsa, dindarlar günahkardırsa, onda bu Allah Şükür Paşazadə nə oturub devlətin kreslosunda, nə görə oturubdur, hara baxır o, nə üçün o yaşayır. Əgər dindarlıq pisdirsə, bir dəfəlik meçidləri bağlasınlar, ondan sonra axudları çarsınlar meçiddən. Bir dəfəlik qıfıllansın meçidlərin ağzı, hamı da Azərbaycan xalqı da bilsin ki, da bu dindarlıq ola bilməz. Bir dəfəlik, yəni belə kəskin sürətdə şərt qoysunlar. Axı belə olmaz, bu dindarların günahı nədir? Nəyə görə bu dindarları tuturlar, basırlar, narkotik maddəsi ilə həbsə atırlar? Bunu eləyənlər kimdir? Prezidentimə müraciət edirəm. Prezidentimi qoy səsimizə, bütün Azərbaycan analarının, günahsız tutulan oğulların, anaların səsinə səs versin. Biz neçə dəfə şikayətlər eləmişik. Mehriban xanıma da şikayəti, Azərbaycanın birinci qadınına. Ancaq bizim səsimizə səs verən olmadı. Bax, biz hara gedək öz ölkəmizdən, öz vətənimizdən? Əgər dindar nə iş görüb, nəyi günahkar eləyib? Devlətə qarşı çıxırmı, xalqa qarşı çıxırmı? Bu xalqa qarşı devlətə çıxanlar, məmurlar, devlətin, Azərbaycanın sərvətini dağıdanlar tutulmur. Günahsız bir insanlar tutulub, türmələrə, həbslərə atılır. Mən şəxsən bu müraciət yenə də eləyirəm. Prezidentimə müraciət edirəm. Qoy prezidentimiz xalqın səsinə səs versin. Bu haqsız, adalətli insanlara özü bu dəmir yumruğun salsın onların başına ki, belə haqsız, adalətsiz işlər görülməsinlər. Da bəsdir, nə qədər insanları yığarlar boğaza. Səbəb nədir, biz onu bilmirik. İndi də başlayıblar ki, günahsız oğulları salırlar türmələrə, işgəncələr verirlər. Bu işgəncələri ancaq biz 45-in müharibəsində Künoyda görmüşdük. İndi də Ermənidə oldu bu 30 ildə. İndi də Azərbaycanın daxilində baş verir. Nə səbəbə Azərbaycanın daxilində oğlanları belə tuturlar, işgəncələr verirlər, təqqir eləyirlər, alçaldırlar. Hər bir kəs günahlı cəzasına çatsın, cəzasını alsın, ta günahsız insanları basıb türmələrdə işgəncə verilməsin. Sabahlar biz dedik ki, sabah bir körpəmiz dünyaya gələndə deyirik, sabah Allah nə yaxşı oldu, düşmənin qarşısına çıxacaq. Bir oğul oldu düşmən. Bugün oğulları belə məhv eləyirlər. Hələ biz xarici düşmənlərdən, ermənilərdən biz qutarmamışıq. Prezidentimizin başı qarışıqdır, prezidentimiz təkdir. Prezidentimiz ancaq xarici düşmənlərlə vuruşur, xarici düşmənlərlə mübarizə aparır. Və daxildəsilərlə nə olubdur? Bax, ona bizə bəlli deyir ki, daxildə bu düşmənçiliyi yaradanlar kimdir? Kimdir bu düşmənçilik? İlham Əliyev, birinci İlham Əliyev Kabiyə getdi. O kadrlara biz həməşə baxırıq, ailəvi o Kabanın içinə girdi. Bu günləri nə oldu bu xalq? Namaz qılansan, sən düşmənsən. Bax, o səbəb nədir? O səbəbi bir nəfər çıxsın, açıqlasın. Allah şükür Paşazadə, sən otumusan, dindarsan. Otumusan, yenə də deyirəm, otumusan devlətin böyründə. Bəs sən hara baxırsan? Sən demirsən ki, bu dindarların günahı nədir?
Nəyə görə bunlar həbs olunmalıdır? Bir neçə dəfə müharibəyə getdi. Onu orada qəbul eləmədilər. Özü könüllü getmişdi müharibəyə. Getdi könüllü müharibə, deyilə lazım olsa səni çağıracağıq, dəvət eləyəcəyik. Ona görə bir çoxu dindar yoldaşlarla, oğullarla, onlar düzdür, borcudur. Hər bir kəsin borcudur. Orada şəhidlərimizin dəfni kəfində iştirak elədi. Bir neçə dəfə getdi. Orada dəfni kəfində dedim, ay yox, mən elə bildim, sən müharibədə işləmsən. Dedim, ana, müharibədə yox, şəhidlərimizi dəfni kəfində iştirak elədi. Bizi ora buraxmadılar. Dedi, lazım olsa çağıracağıq sizi. Çox ağır, yenə deyirəm, Allah heç bir anaya göstərməsin. Heç bir anaya göstərməsin ki, günahsız oğullar qapılar arxasında qalmasın. Çox ağır təsir edir. Atası da, mən də xəstəliyə düşmüşük. Ocaq mənim haradasa bir 20 gündür yüksək təzihlə yaşayıram, bir ildir. Təzihim qalxdı, 260-a qalxdı. Əgər getsinlər zərfə adına xəstəxanada, mən orada müalicə alıram. İnanan olmasa, getsin orada qarışqamda, həkimdən də soruşsunlar. Mənim gözümə biri məhrum oldu, qan doldu gözümə. Çox müalicə də eləmək, ancaq gözümün bir açılmadı. Birinin elə bir qanın biraz tən lazerlə təmizləyiblər, biraz işığı görə bilirəm. Azərbaycanda o hakimlər var, ha. O hakimlər çox adalətsizdirlər. Azərbaycanda adalətli hakimlər yoxdur. Əgər olsaydı, bir ildə o hakimlər həqiqəti üzə çağırtardılar. Həqiqəti üzə çağırtardı, haqqı nə olduğunu bildirərdilər. Kiminsə bir hansı ki, məmurun günahına getsin, kiminsə xoşu gəlməyib razidən, ki, o aparsınlar, bassınlar türməyə. Məhkəmə olanda jurnalistləri də buraxmırlar. Bu adam nədir? Terrorçudur, günahkardır, nədir? Açıq məhkəmə prosesində heç kimi buraxmadılar. Bir dənə anasını, atası getdi, bir də mən getdim. Bir neçə dəfə o Abşeronun deputatına da müraciət eləmişdi. Onların milislərinə də müraciət eləmişdi, neçə dəfələr müraciət eləmişdi ki, o çəkən də özü bilər, satan ancaq körpə uşaqları qorumaqdan ötəri. Bir neçə dəfə körpə uşaqların elə vəziyyətdə görmüşdü. O deyirdi ki, uşaqlar bizim gələcəyimizdir. Mən ona neçə dəfə sual verdim. Dedim, oğul, buranın məhkəməsi var, buranın Ali Sabati deyirlər, nə bilim, icra hakimiyyəti, hər şeyi var. Onlar qoyamayacaq, sənin nəyinə lazımdır? O dedi ki, ana, bilirəm, nə qədər bizim müharibədə şəhidlərimiz, qazilərimiz var. Bax, o körpələr bizim gələcəyimizdir. Körpələrə olmaz. Əgər mənim oğlum həqiqətən elə yolun yolçusu olsa, mən onu bağışlamaz idim. Yəni, oğulluqdan da intina eləyərdim ki, sən Azərbaycanın körpə gələcəklərin zəhərləyirsən. Mən ona, o da ona görə ki, o günahsız onun tutulduğuna görə, hakimin elə qəbul eləmədiyinə görə, hakimin elə məhkəmədə məni oradan onu tez çağırdı, niyə anan ölsün sözü dedi. Bax, ona görə qızım, mən bir ildə övladımın üzünü görmürəm. Mən istəmirəm oğlumun, günahsız bir oğlumun əlinə qandal vırsınlar. O istəmirəm oğlumu əl qandallı görəm. Mənim oğlum elə belə oğul olmayıbdır. Yəni, çox Allah adamı olubdur. Bütün yoxsul nətər deyin, belə imkansızlara işlədiyin, qazandığın, hamıya kömək eləyən bir oğul olubdur. Bu, Razinin həbs olunduğunun artıq ikinci ilidir. Bu iki il müddətində biz Razi ilə, yəni valideyn olaraq, bizə o vaxtdan onunla görüşə icazə verilməmişdi. Nə məhkəmə prosesi gedən vaxtı, nə ondan qabaqcı vaxtı. İstintaq gedən vaxtı da bəli, istintaq aparan müstəntiq deyir ki, bəli görüşə bilərik, sizə icazə veriləcək görüşməyə, ancaq təəssüflər olsun ki, bizə icazə verilmədi. İstintaq da qutarandan sonra işçi verildi Ağır Cinayətlər Məhkəməsinə. Ağır Cinayətlər Məhkəməsində də bildiyiniz kimi bu proses uzandı. İndi bilmirəm, məqsədləri nə idi, sifariş nə idi, nəyə görə uzadırdılar. Axır ki, yekun nəticədə ona 7 il hökm oxundu prokuror tərəfindən. Məhkəmə isə 16 il cəza təyin elədi. O müddət ərzində də məhkəmə gedən vaxtlarda, məhkəmə açıq olmasına baxmayaraq, ora nə media nümayəndələri buraxıldı, nə yaxın adamları buraxıldı, ancaq buraxıldı, məni buraxdılar. Özür istəyirəm, bir də yoldaşımın anasın. Baxmayaraq, anadır, içəri girdi, onu qolu qanlarla görəndə istər-istəməz özünü saxlaya bilmədi. Hakim də buna reaksiya verir,
onu zaldan uzaqlaşdırdı, məhkəmə zalından çıxartdırdı. Ondan sonraki müddətlərdə yenə, yəni biz onunla görüşə bilmədik. Axırıncı dəfə ayın 19-unda məhkəmə vaxtı və istəmişdi ki, çox musa uşağı görsün. Və qardaşının uşağıdır, o özü subaydı. Biz oraya gedində yenə məhkəmə açıq məhkəmədir. İmkan vermədilər ki, uşağı içəri salmağa. Mən bir hakimlə hakim özü başladı. Nə bilim, belə də heç yaraşmayan, ona hakimə yaraşmayan bir hərəkət elədi. Və mənim üstümə məsəl üçün də belə acıqlanma eləmək. Sözsüz, mən heyləsinin cavabını elə yerincə verirəm, yəni ki, verdim də onun cavabını. İntihası bundan belə, yəni biz valideynik. Bu məhkəmə əgər açıq məhkəmə keçirilirsə, bura istənilən vətəndaş daxil ola bilər. Ya yazıyan ki, qapalıdır. Bura nə media nümayəndəsini bıraxsan, nə qeyri birisin. Mən də həmin vaxtı mən də çıxartdılar içərdən. Yəni bu, bil açığın deyim də, bu sifarişli bir həbsdir, sifarişli bir məhkəmə idi. Ölkədəki bu durumu görürəm mən. Ölkədə olan bu vəziyyəti ki, görürəm. Heç nə gözləməyə dəymir. Nə ağlamağa, nə sıtqamağa, nə qeyri birisinə. Çünki, belə deyək də, hakimiyyətdə oturanlar, belə ələl xüsus götürək, məsəl üçün o xırda o patçaşıqlar var, onları deyirəm, nəzərdə tuturam ki, yəni onlar, bilirsən, hakimiyyəti içərdən bir qurt kimi gəmirirlər. İndi tək mənim oğlumun həbs olunmağını mən demirəm, məsəl üçün, o qədər onun kimi günahsızlar var ki, zindanlarda yatırlar, günahsız yerə. Buna necə baxılır? Axı, bunun səsi istər-istəməz ölkə başçısına çatmalıdır. Bəlkə də çatır, bəlkə də çatmır. Biz bilə bilmirik onu. Yəni, əgər bunlar imkan versələr, bu xırda məmurlar imkan versələr ki, ölkədə gedən prosesi, ölkədə gedən bu həbslərin, bu nədir? Bunlar başqa yerdən gəlməyiblər, bu ölkənin vətəndaşlardır. Bu ölkənin gəncləridir. Nə olur ki, oğul da atadan görsən, narazı qalır. Öz etirazını bildirir. Etiraz bildirməklə insanın həyəti ilə oynamaq olarmı? Aparıb onu məhbəsdə saxlamaq, zindanda saxlamaq olarmı? Cəzası yüngül cəzə ilə keçinə bilər bu. Yoxsa elə istədikləri kimi hərəkət edirlər. Yəni, son vaxtlarda bizə məsəl üçün görüş veriblər təcridxanada. O da yəni, iş kəsiləndən sonra. Ona da məsəl üçün bizə görüş verməmişdir. Mən bir dəfə görüşmüşəm, bəli. Qardaşı da həmişə indi hər gündəndi, o iki gün nəsə ona görüş veriblər. İki dəfə də o görüşübdür. Çox kiman ki, Ali Məhkəməyə də şikayət olunacaqdır. Ölkə başçısına hələ biz ilkin vaxtlarda müraciət elədi, prokurora müraciət elədi, birinci xanıma müraciət olundu. Nəticə? Nəticə, heç hansı bir nəticə yoxdur. Nəticə sadəcə odur ki, yəni göndərilən şikayət ərizələrinin, məktublarının bir dənə qəbzi gəldi çıxdı.